dövlət satın almaları haqqında yeni qanun layihəsinin hazırlanması bu sahədə şəffaflığın və effektivliyin təmin edilməsi məqsədi daşıyır. Eyni zamanda şişirdilmiş qiymətlərlə satın almaların qarşısının qətiyyətlə alınmasına hesablanıb. Nəzərə alaq ki, dövlət investisiya siyasəti ilə məşğul olacaq və dövlət qurumlarının investisiya siyasətini faktiki olaraq idarə edəcək qurumun yaradılması, eyni zamanda SOKAR'ın müşahidə şurasının formalaşdırılması, bütün bunlar bütövlükdə dövlət qurumlarının idarə edilməsi ilə bağlı ölkədə keyfiyyətcə yeni yanaşmanın tətbiqinin təzahürüdür. Və hesab edirəm ki, dövlətin burada rolunun gücləndirilməsi labüddür. Çünki bugünkü gün dünya iqtisadiyyatında formalaşan trendlər və çağırışlar da bunu deməyə əsas verir. Və dövlət qurumlarının idarə edilməsi ilə bağlı şəffaflıq və effektivlik parametrlərinin yüksəldilməsi bugün sözsüz ki, gündəlikdədir. Bununla yanaşı, şübhəsiz ki, bu islahatlar həm də dövlət satın almaları ilə bağlı yeni yanaşmaların tətbiqini zərur edir. Hesab edirəm ki, burada şəffaflığın bir qədər də artırılmasına ehtiyac var və geniş spektrdə ictimai təşkilatların, qeyri-dövlət qurumlarının, vətəndaş cəmiyyətinin bu proseslərə tam şəkildə nəzarət etməsi mexanizmlərinin tətbiqi şübhəsiz ki, bu istiqamətdə həyata keçirilən islahatların xeyli dərəcədə effektivliyinin artırılmasına şərait yarada bilər. İlşad Məmmədovun fikrincə, dövlət satın almaları zamanı tenderlərin keçirilməsinə xüsusi önəm verilməlidir. Bununla yanaşı, ən mühüm məqamlardan biri ondan ibarətdir ki, bugünkü gün bütövlükdə dövlət kapital qoyuluşlarının həm şəffaflıq nöqteyi nəzərdən, həm effektivlik baxımından parametrlərinin və göstəricilərinin yüksəldilməsinə yaranmış bu zərurət, eyni zamanda bu qurumların menecmentində keyfiyyətcə yeni yanaşmaların tətbiqini zərur edir. Və ümid etmək lazımdır ki, həyata keçirilən bu institusional islahatlar nəticəsində biz faktiki olaraq satın almalar siyasəti ilə bağlı, xərclər siyasəti ilə bağlı ölkədə keyfiyyətcə yeni bir modelin yaradılmasının tətbiqinin şahidi olacaq və eyni zamanda bu prosesdə artıq şəffaflıq və vətəndaş cəmiyyəti institutlarının iştirakı o səviyyədə olacaq ki, biz faktiki olaraq tenderlərin keçirilməsi nöqteyi nəzərdən, satın almaların reallaşdırılması baxımından dünyada mövcud olan müsbət təcrübəni tətbiq etməklə faktiki olaraq bu təşkilatların, yəni dövlət qurumlarının idarə edilməsi ilə bağlı məhz xərclər segmentində problemlərin aradan qaldırılmasının şahidi olacaq. Bunun üçün ilk növbədə bazarda daha çox iştirakçıların tenderlərə cəlb olunmasını qeyd edən İlşad Məmmədov, eyni zamanda dövlət qurumlarında nəzarət mexanizmlərinin çevik şəkildə dəyişdirilməsinin vacib olduğunu vurguladı. Çünki bu zaman satın almaların effektivliyi ilə yanaşı, kölgə iqtisadiyyatı ilə mübarizədə müsbət irəliləyişlərə nail olmaq mümkün olacaq.